Salam əziz dostlar, belə bir video çəkməyimi istədilər ki, bu injektiv inskripti haqqında video çəkim. Bu necə olacaq, necə baş verəcək, bura necə qoşulmaq olar və burdan ümumiyyətlə qazanmaq olarmı? Birinci növbədə xatırladıram ki, kriptovalyuta dediyimiz bütün investisiyalar və yaxud bütün yatırımlar və yaxud bütün hərəkətlər riskli investisiya sayılır və bura itirə biləcəyiniz məbləğlə girməlisiniz mütləq şəkildə. İndi isə belə bir inskript sabah olacaq, deməli dekabrın 21-i yazır. 02.00'da baş verəcək bu, saat 2-də baş verəcək, daha doğrusu bu UTS-dəndir. Bizim saatindən üstünə 4 saat gəlsə, bizim saatindən 6 olacaq, yəni 18.00'da bu baş verəcək, mint başlayacaq. Və burada biz nə etməli olacaq? Burada təbii ki, bu saytın içindən də girib, baxın, 1000 dənə bura yazıb, mint düyməsini basıb, yəni öz cüzdanımızı qoşub mint eləyə bilərik. Amma bir də var transaksiya göndərməyə. Zaten bu sayt işləməyəcək. Yəni adətən inskriptlər başlayanda o qədər millət bura qonur ki, bu sayt işləməyəcək. Cəmilikdə hardasa 2 milyon dənə mint olacaq. Yəni çalışmaq lazım ki, tutasan. Mənə elə gəlir ki, ajrataş çoxdur və bəlkə də 1 saatin içində, bəlkə də 2 saatin içində, bəlkə də nə bilim, bir neçə saatin içində inskript bitəcək. Tez bitməyi mən belə deyə də gözləniləndir. Burada indi dokument bölümünə girək və informasiya toplayaq görək nə etməliyik. Burada görürsünüz, burada var Mint InJS var burada. Mint InJS bölümünə girəm və bizə burada məlumat verir. Burada deməli göstərir ki, Mintin başlama bloku sabah elan olunacaq. Hələ ki elan edilməyib. Sabah saat 1-də zətdə belə elan ediləcək. Və burada yazılacaq hansı blokdan sonra mint eləmək olar. Blockchain-də olan blok sayından gedir söhbət. Və təbii ki, əgər bunlardan tam olaraq başa çıxmırsa, qrupa qoşulun ki, orada lazım olsa kömək göstərə bilək. Burada deploy TXH var, təbii ki, bunun sizə vacib bir şey deyil. Ticket INJS olacaq, max supply 2 milyard cəmi token olacaq. Limit per mint, hər mintdən 1000 dənə token mint eləmək olacaq. Transfer start blokda hələ ki məlumat yoxdur bu haqda. Burada nə olacaq? Yəni konkret olaraq bir adres veriləcək. Hansı adres olacaq? O adres hələ ki verilməyib. Biz o adresə göstərilən memonu, indi burada sabah yenə verəcəklərsə, bu məlumatlar hələ ki yenilənməmiş ola bilər. Olub çünki sabah bunlar yeniləndi. Bu gün sadəcə olaraq, yəni məlumat verim ki, kim hazırlaşmaq istəyirsə belə bir şeyə əvəzindən hazırlaşa bilsin. Burada memo bölümündə də görürsünüz, bax belə bir kod var. Bu kodu verəcək bizə və təbii ki, biz hansısa bir cüzdana, yəqin ki, öz cüzdanımız olacaq. Yəni, öz cüzdanımıza, baxın, bu qədər miqdar göndərəcəyik, çünki sıfır göndərmək olmur injektiv ağında, Ethereum ağı kimi deyil. Bu qədər miqdar yazacaq və yaxud istədiyimiz bir miqdar zaten öz cüzdanımıza göndərir transaksiya və sadəcə olaraq memo yerində bunu dolduracaq. Hansı cüzdandan istifadə edirik, onu da göstərirəm. Mint zamanı mən özüm istifadə edəcəm Kepler cüzdanından. Bu extension halında da var, kim kompüterlansa Google Chrome-una yükləyə bilər. Kepler yadda saxlayın və ancaq rəsmi yerlərdən yükləyin. Baxın, məndə ucə var, burada prosa ləğv eləmək sözü ucə. Kepler cüzdanı, əmçinin də telefonumuza da, Android və yaxud öz OS telefonumuza da bunu yükləyə bilərsiniz. Yəni, Google Play marketlərdə var bu. Yükləyirdən sonra nədir? Cüzdanı yükləyirsiniz, özünüzə 12 söz hesab açırsınız. Hesab açandan sonra bu cüzdan ümumilikdə Cosmos SDK-yə aid olan bir cüzdandır. Burada siz özünüzə injektiv ağında cüzdanınızı götürürsünüz. Yəni, baxın, inji yazırsınız, bax, görürsünüz, burada inji var. Baxın, burada birdən inji qabağında IBS varsa, bu o deyil. Baxın, budur. Burada adresinizi kopya edirsiniz. Mən görürsünüz, $9.53 var burada artıq. Adresi kopya edirsiniz, baxın, adresi kopya edirsiniz. Və təbii ki, adresi tam olaraq dəqiq yoxlayın ki, görək adresi düz kopya elədiniz yoxsa yox. Məsəl üçün, mən bura yapışdırım, mətaq ki, bura yapışdırım, baxın. Və görürsünüz, adres inji sözü ilə başlayır. Bu adresə inji sözü ilə başlayır. Tam diqqətli olun. Və bu adres bizə, nə bilim, 10 dollar, 5 dollar, 15 dollar bizi qoya bilərsiniz ki, sabahki mintə hazır olasınız. Əgər kompüterlə açılsa, göstərəcəm necə. Telefonla da prinsip eynidir. Burada kompüterlə açılsa, məsəl üçün, sabahsı gün rahat eləmək üçün, burada baxın, portfolio Kepler dashboard var. Dashboardı açıb eləyə bilərsiniz. Və yaxud sadəcə cüzdanın özündən də, təbii ki, eləyə bilərsiniz. Send düyməsini vuraraq, burada sadəcə seçirsiniz öz inject cüzdanımızı. Bura lazım olan indi valet adresi sabah nə olacaq? Yəqin ki, öz adresimiz olacaq, veriləcək. Bura miqdarı yazacaq, məsəl üçün, həmin şeyi. Burada o memo ki var idi, çoxlu yazı kod. Həmin kodu bura yapışdırıb next düyməsini, yəni hər dəfə özümüzə transaksiya göndərəcəyik. Hər göndərdiyimiz transaksiya bir mint sayılır. Bir mintə də sizə 1000 dənə, elə bil ki, həmin o 1000 dənə inskript mining eləmiş kimi sayılır sizi. Bax, belə bir şeydir, çox sadə bir şeydir əslində, çətin bir şey yoxdur.
Bax, Kepler dashboardunda bunu necə eləmək olar? Burada blockchain'ler görürsünüz var, cürbəcür blockchain'ler var. Mən məsəl üçün injektivi bura əlavə eləmişəm. Chains bölümünde siz de girip məsəl üçün bura inj yazıb, injektivin qabağına ulduz qoyaraq ala bilə bilərsiniz. Mən injektivi bura əlavə eləmişəm və vururam, siz de görürsünüz. Məndə de burada send düyməsi var. Yəni buradan da interface'ləndir, rahatdır. Məsəl üçün, tutaq ki, bizə verdi kodu, tutaq ki, bu kodu verdi. Adresimizi de məsəl üçün, öz adresimizi yazırıqsa, məsəl üçün, bura məbləği yazdıq. Adresini indi nə verəcəksə, belə deyək de, onu yazacağıq. İndi mən bilməm nə verəcək adres. Ola bilsin ki, Mint'i öz adresimizə elədik. Ola bilsin ki, Mint'i ümumi hansısa bir hovuz kimi adresi olduğunu oraya elədik. Buraya yapışdıracağıq adresi de, buraya yazacağıq summanı, yəni məbləği, nə qədər şeydir, özümüzə göndəririk və burada bu kodu. Və send düyməsini vurub, baxın, transaksiyanı təsdiq eləyib, pşo, əməliyyatı yerinə yetirəcəyik. Transaksiya bax belə təsdiq olundusa, deməli bizim mintimiz həyata keçdi. Amma konkret olaraq orada vaxt deyiləcək ki, yəni bu vaxtdan sonra. Hindidən eləməyin mənası yoxdur. Mən sadəcə göstərmək üçün elədim. Transaksiyanın üstünə vurub, yəni bu yaşıl görürsünüz. Wix Explorer üstünə vurub, transaksiyamıza da baxa bilərik. Görürük ki, biz burada hansısa bir əməliyyatı yerinə yetirmişik və memo bölümündə mütləq bu kod olmalıdır. İndi sabah veriləcək o kod nədirsə. Bu qədər dostlar, yəni çətin bir şey yoxdur. Eğer çətinlik çəksəz, grupun linki var videonun altında. Qoşulub suallarınızı verə bilərsiniz. Bu qədər. Sağ olun. Videoya mütləq şəkildə rəylərinizi və layiklarınızı qoyun.